Ali məhkəmədə tanınmış müğənni, əməkdar artist Röya Ayxanın dələduzluqda təqsirləndirilən, keçmiş biznes ortağı Səbinə Hüseynovanın barəsində olan məhkəmə hökmündən kassasiya şikayətinə baxılıb. 2017-ci il dekabrın 15-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o, 5 il müddətinə azadlıqdan məhrum edilib. Hökmə əsasən Səbinə Hüseynovaya şərti cəza verilib və məhkəmə zalından azadlığa buraxılıb. Hökmdən narazı qalan qadın apellyasiya şikayəti verib. O barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Bakı Apellyasiya Məhkəməsi Səbinə Hüseynovanın apellyasiya şikayətini təmin etməyib. 1-ci İntonasiya Məhkəməsinin çıxardığı hökmü dəyişdirmədən saxlayıb. Qeyd edək ki, əməkdar artist Röya Ayxan bir neçə il bundan əvvəl Səbinə Hüseynova ilə birgə moda evi açıb, biznes fəaliyyəti ilə məşğul olub. Daha sonra isə Səbinə Hüseynovanın adı dələduzluq əməlində keçdiyi üçün Röya Ayxan onunla işbirliyinə son qoyduğunu açıqlayıb. Xatırladaq ki, Səbinə Hüseynova 1990-cı illərin sonlarında bir neçə əxlaqsız filmə də çəkilib. Həmin filmlər 2000-ci illərin ortalarında Azərbaycanda da yayılmışdı. 26-lar kafesinin sahibi, ali məktəbdə hüquq dərsi verən Ərəstun Qasımovun oğlu Əliyar Qasımov bıçaqlanıb. Uzun müddət ölkə gündəmini zəbt edən Əliyar Qasımovun adı bu dəfə ağır cinayətdə zərər çəkmiş keçir. Bakı Ağır Cinayətlər Məhkəməsində xuliqanlıq niyyəti ilə qəsdən sağlamlığa zərər vurmaqda ittiham edilən 1990-cı il təvəllüdlü Məmmədov Tural Mübariz oğlunun cinayət işi üzrə məhkəmə iclası keçirilib. Proses hakim Eldar Mikaylovun sədrliyi ilə baş tutub. Əldə edilən məlumata görə iş üzrə zərər çəkmiş şəxs Əliyar Qasımov və dostudur. Onların hər ikisi Tural Məmmədov tərəfindən bıçaqlanıb. Hadisəyə səbəb isə dost olan bu şəxslər arasında baş verən mübahisə olub. İlkin ehtimala görə isə mübahisəyə səbəb şəxslərdən birinin mobil telefonunda olan video görüntü olub. Həbs edilən Tural Məmmədov özünü qismən təqsirli bilir. Deyir ki, iki nəfər bıçaqlanması özünü müdafiə məqsədi ilə olub. Xətai rayon məhkəməsində qanunsuz olaraq odlu silah saxlamada təqsirləndirilən Adil Kəngərlinin cinayət işi üzrə məhkəmə iclası başa çatıb. Məhkəmənin hökmü ilə o 2 il 3 ay müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan məhkum apellyasiya şikayəti verib. Bakı Apellyasiya Məhkəməsi Adil Kəngərlinin cəzasını 1 il 6 aya endirib. Rəsmi məlumatlara əsasən baş idarəyə paytaxt sakini tapanca Adil ləqəbli Adil Kəngərlinin qanunsuz olaraq odlu silah əldə etməsi və gizlətməsi barədə məlumat daxil olub. Həyata keçirilən əməliyyat nəticəsində həmin şəxs Xətai rayonu General Mehmandarov küçəsində saxlanılıb. Onun yaşadığı mənzildən sandıqçasında 6 ədəd patron olan Makarov markalı tapanca və 1 ədəd metal dəyənək aşkar olunaraq götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumatlara görə, metropolitində polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində stansiyaların platformalarında və qatarlarda sıxlıq olan zaman sərnişinlərin cibindən mobil telefon oğurlayan şəxs saxlanılıb. Həyata keçirilən əməliyyat zamanı əvvəllər məhkum olunmuş Masallı rayon sakini Namiq Mustafayev tutulub. Araşdırmalarla onun cari ilin oktyabr ayının 10-u və 11-də iki qadın sərnişinin cibgirlik yolu ilə Samsung markalı mobil telefonunu oğurladığı məlum olub. Faktla bağlı polis şöbəsində araşdırmalar davam etdirilir. Namiq Musayevin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin metropolitində polis şöbəsinə məlumat vermələri xahiş olunur. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumatlara görə, Nazirliyin Baş Narkotiklə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və ya alqı satqısı ilə məşğul olan şəxslərə qarşı növbəti əməliyyat tədbiri həyata keçirilib. Sabunçu rayon Maştağı qəsəbəsində keçirilən əməliyyat zamanı Hacıqabul rayonunda qeydiyyatda olan İlham Rzayev saxlanılıb. Onun üzərindən şəxsi axtarış aparılan zaman 50 qram çəkidə yüksək təsir edici xassəyə malik heroin aşkar edilərək götürülüb. İlham Rzayevin Maştağı qəsəbəsində yaşadığı evdə də müvafiq qaydada baxış keçirilib. Oradan isə əlavə olaraq satış üçün hazırlanmış, qablaşdırılmış formada 5 kg 0,15 gram heroin, 1 kg psixotropik maddə metafetamin, 805 gram narkotik vasitə tiryək və 388 ədəd çəkisi 15,52 gram olan metadon FM40 həbləri aşkar edilərək götürülüb. Faktla bağlı İlham Rzayev barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və barəsində məhkəmənin qərarı ilə həbs qət imkan tədbiri seçilib. İstintaq əməliyyat tədbirləri davam etdirilir. Bakıda səhlənkarlıqda təqsirləndirilən Sahil DMTK-nın icraçı direktoru Adil Ağa Hüseynovun barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası yekunlaşıb.
Bakı Apellyasiya Məhkəməsinin hakimi Kamran Əkbarovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara görə Adil Ağa Hüseynovun apellyasiya şikayəti təmin edilməyib. İttiham aktına əsasən Sahildə MTK-nın icraçı direktoru Adil Ağa Hüseynovun barəsində Cinayət Məcəlləsinin 314.2 səhnənkarlıq, zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələr səbəb olduqda maddəsi ilə iş başlanılıb. Xətai rayon məhkəməsinin hökmü ilə ona şərti cəza verilib. Hökmdən narazı qalan Adil Ağa Hüseynov apellyasiya şikayəti ilə Bakı Apellyasiya Məhkəməsinə müraciət edib. Barəsində bəraət hökmünün çıxarılmasını istəyib. 162 salı məktəbin 8-ci sinif şagirdi Elina Hacıyevanın ölümünə görə günahlandırılan direktor Sevinc Abbasovaya 2 il 2 ay azadlığın məhdudlaşdırılaraq elektron qolbağla gəzməsi cəzası mərhum məktəblinin ailəsinin etirazına səbəb olub. Elinanın anası Sevil Hüseynova bu iş prezidentin nəzarətində olduğu üçün belə ədalətsiz nəticə gözləmədiklərini bildirib. Prezidentin nəzarətində olan işə belə yanaşılırsa, görün indi başqa işlərdə adamların başına nə oyun açırlar deyib. Mənim uşağım qara torpağın altındadır. Bu isə gedib rahat şəkildə öz uşaqları ilə oturur deyib gülür. Budur ədalət. Belə ədaləti lənətə gəlsin. Hardadır dövlət? Belə çıxır ki, kasıbın uşağını əzmək, öldürmək olar və buna görə heç kimi cəzalandırmayacaqlar. Elinanın nənəsi Solmaz Hacı Hacıyeva hökmə etiraz edib. Nəticədə belə olacaqdısa, istintaq məhkəmə nəyə lazım idi? Bizi 5 ay niyə süründürürdünüz deyib. 19 oktyabrda Bakının mərkəzində keçirilən aksiyada fəallıq nümayiş etdirən polis əməkdaşları ilə bağlı sosial mediada məlumatlar yayılıb. Həmin məlumatlar sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Etirazçılara qarşı güc tətbiq edən, fəallıq göstərən həmin polis əməkdaşları arasında tanınmış şəxslərin ailə üzvləri də var. Onlardan biri bəstəkar Vaqif Gərayzadənin qardaşı oğlu, ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşı Azər Gərayzadənin oğlu polis baş leytenantı İrfan Gərayzadədir. Aksiyada fəallıq göstərən digər polis əməkdaşı da Azərbaycan bayrağı ordeni ilə təltif edilmiş Daxili İşlər Nazirliyinin Daxili Nəzarət İdarəsinin rəhbəri general-mayor Sahib Mirzəyevin oğlu Zaur Mirzəyevdir. 3-cü mikrorayon bazarının rəhbəri Şahin Əliyevin oğlu Xətai rayon baş polis idarəsi mayoru Valeh Əliyev həmin polislərin sırasında olub. İmişli rayon baş polis bölməsinin rəisinin oğlu polis əməkdaşı Tural Şıxəliyev də əsasın qorunmasında fəallıq göstərib.